İşte kutusunu yaparız o parayla. Güzel Şehrizat babamın elinde. Dostlarla görüştük. Elimizin, borçalımızın değerli Saadet Novruzxanımın gül balası Açan Fidanının evində, Şehrizat balasının evindəyik. Və burada çox gözəl dostlarla nəyləşmişik. Turan illərinin sevimlisi, el anası, el sonası, Buta xanım, Saadet, gözəl xanımımız, Şüküfə xanım Naxçıvanlı və Ramida xanımın evində. Bax, belə hamıya səslənib deyirəm. Əllərimiz sənə doğru uzalı. Bu dünyanı pis halından al qoru. Azalıbdır insaf, mürvət, sədaqət. Kasıbları zalimlardan al qoru. Qoru insanlığı dərddən, bəladan, pis yoldan, pis işdən, şərdən, məlaldan. Şübhələr içində dolanmalardan, şeytana üz tutan, xəyaldan qoru. İman ver, iman ver bəndələrinə. Ya Rəbbim, sən can ver körpələrinə. Güvən ver, əl çatmaz zirvələrinə. İnsanı dərdlərə salandan qoru. Cəvahir qurbandır böyük adına. Ya Rəbbim, sən yetiş bir imdadıma, namərdləri qoyma mərdlər adına, dünyanı dərdlərə salandan qoru, sən bizi yalandan, yamandan qoru. Amin. Bəsti xanım, Tanrıdan bir arzım var, bir arzım var ki, ətrafımızda, evimizdə, cəmiyyətimizdə, vətənimizdə, Turan illərində yalan, yaman insanları Allah Teala bizdən uzaq eləsin. Amin. Allah Teala bizləri sevən insanları bizə yaxınlaşdırsın. Amin. Amin. Tanrı Türkü qorusun. Amin. Çox şükür Allah Teala, mən hər proqramda Allaha dua edirdim ki, ey Rəbbim, sən prezidentimizə, bizim Turan illərimizə Sultan Süleyman qüdrəti ver. Şükürlər olsun, bəli, o Sultan Süleyman qüdrəti verildi. Rəbbim mənim dualarımı eşitdi. Amin. Mən hansı proqram kəsməyibsə, hər proqramda şeirdən sonra mən bunu deyirdim. Altayların düz başında, elin vətən savaşında, altın qızıl arayanlar, aç qarnını sarayanlar. Acı bizə qədər oldu, atımıza yəhər oldu, çap atını, çap Türk oğlu. Bu qədəri başından at, özünü yenidən yarat, özünü yerindən yarat. Ruhundakı o qüdrəti, igidliyi, cəsarəti dünyamızı yıxanlara göstər bir də. Ədalət var bəşərdə də, ədalətlə bu dünyanı bərpa et də. Boy boylansın dedem Qorqud. Qurtarıb bu dert ələmdən, bəd qələmdən. Yurdumda qalmadı yağı. Aldıq biz Qarabağı. Aldıq biz Qarabağı. Şükür, şükür. Cavahir, bu ağrı, bu sitem nədir? Dünya beş gün deyən bir bəhanədir. Bizə Turan gərək, Turan xanədir. Yolumuz Turana, Qurana doğru. Yolumuz imana, inama doğru. Amin. Tanrı Türkü qorusun. Amin. Şükürlər Amin. Olsun. Amin. Şükürlər olsun ki, biz Qarabağımızı aldıq və o gözəl cənnət məkanda inanıram ki, Məsəti Şairlər Məclisi bu gözəl Məsəti xanımlarla gedib çox gözəl tədbirlərə imza atacaq. Amin. Sağ olun. Sağlıqla qalın. Sağ ol, sağ ol. Buradan borçalıma da salamlar olsun. Öpürəm sizi, Turan illəri. Öpürəm sizi. Sağ ol. Bu təbii ki, gözəl bir şeyə dəsən, ay bu tam. Niyə, az deyirsən ki, tayfun gəlir, bilirsən ne deyirsən. Canlı yayın, çox borçan edirlər sana. Baxırlar, niyə baxmıyorlar? Baxırlar, elə qəşək, baxırlar ki. Nərdə kim istəyirsən? Sev, sev, sev.